Sizə Azərbaycan da salamlamağa şadam Sergey Kuskitovits. Sizinlə 3 ay bundan əvvəl görüşmüşük. O vaxt siz ordu oyunları ilə əlaqədar Azərbaycana gəlmisdiniz. Bu gün biz Rusiya prezidenti, Azərbaycan prezidenti və Ermənistanın baş naziri tərəfindən imzalanmış üçtərəfli bəyanatın yerinə yetirilməsi ilə bağlı məsələləri müzakirə edəcəyik. Bir qazın xəbərinə görə bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasının müdafiə naziri Sergey Şoygunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edən zaman deyib: "Bizim fikrimizcə bəyanatın müddələri uğurla həyata keçirilir və bu həm Azərbaycan tərəfin, həm də Ermənistan tərəfin çoxillik münaqişəyə son qoymağa və Siyasi nizamlanma mərhələsinə çıxmağa hazır olduğunu bir daha nümayiş etdirir dövlət başçısı əlavə edib